Əziz izləyicilərim, saytlar part-apart paylaşımlar eləməm şəklimdən ki, məndən kömək istəyən qazi Novosrokoda yaşayırmış. Bu TikTokda mən o açıqlamanı vermişdim, amma bilməm, axıra qədər fikrimi çatdıra bilməmişəm, yoxsa bunlar axıra qədər baxmayıblar. Deməli, vəziyyət necə olub? Qazi adı ilə məndən kömək istəmişdilər, mən gedib çıxanda gördüm ki, Novosrokoda yaşayırlar, sən demə, heç qazi də deyilmiş. Sadəcə olaraq qazi adından istifadə edib insanlarda o insanın sarı simi var, zəif yeri ona toxunaraq məndən qabaq da ora bazarlıqlar gəlmişdi və sonradan mən bildim ki, bir neçə dəfə də başqalarında bax bu adlan aldananlar olub. Söhbət eri olub, çox xahiş edirəm saytlardan. Yəni insanlarda qıcıq yaratmasa, çünki mən o insanları başa düşürəm, kommentləri oxuyuram mən bayaqdan və özüm də, yəni bu məsələdən xəbərim olmasa mən də fikirləşirəm ki, yəqin bu belədir ki, qazi bir Novosrokoda yaşamamalıdır ki, yəni, söhbət ondan getmir, yenə deyirəm, qurban olun qazilərimizə də, şəhidlərimizə də qurban olun, mənim də ailə üzvlərimdə, qazilər də var, şəhidlər də var, mənim kimi bir çox Azərbaycan ailəsində, hər Azərbaycan ailəsində bu var. Ona görə çox xahiş edirəm, əzizlərim, yanlış başa düşmüyün, yanlış anlaşılmadı, söhbət qazidən getmirdi, qazi adından istifadə eləyən şəxsdən gedirdi.